Ya burada susatlar hansı kalır? Tüm susatlar hansı atıp açılır? Son günlər Hadrut meşələri və Sur kəndində erməni əsgərlərinin gizlənməsi barədə mediada xəbərlər yayılmışdı. Əsgərlərimiz bugün Hadrut ərazisində ermənilərin iki sığınacağını ələ keçirib. Videodan aydın görünür ki, ermənilər üç tərəfli bəyanat imzalanmasına baxmayaraq ərazini tərk etməyib. Burada yaşamaq üçün ərzaq və özlərini qorumaq üçün silah-sursat tədarikü görüblər. Həmin görüntüləri təqdim edirik. Ermənilərin iki dənə sığınacağını basdıq. Birlərdə doldurmuşuq. Bax burada susatlar hansı qalır? Tüm susatların hansı atıp açılır? Deməli, bu da biz girdik yoxladıq. Her şey qaydasındadır, ona göre rahat girdim. İndi girmişik bura. Gözəl qardaşım, Əlkironla. Salam aleykum. Sinikestat, sinikest, kofe, her şeyler var imiş burada. Şərəfsizlər qalıb hələ burada da. Ama bizim əlimizdən qaça bilməyəcəklər. Düzdür qardaşım. Ya bunların təzi görsən, nə bilim, druzba, odun doğramaq için. Sursatda. Böyle akraşalar. Bu mağazın 7-60 gün mağazın. Açıldılar. Açıldılar.